İndi isə daha ətraflı. Bugün gün orta saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədilə hücuma keçməyə cəhd göstərib. Düşmən artilleriya atəşlərindən istifadə edərək həmlələr edib. Ordumuz tərəfindən düşmənə zərbə endirilərək itki verən qüvvələr geri otuzdurulub. Döyüş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçularından 2 nəfər şəhid olub, 5 nəfər isə yaralanıb. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olanların ailələrinə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin.